Salam dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Dəyərli abituriyentlər, bildiyimiz kimi artıq buraxılış imtahanları yekunlaşdı. Əziz 11-ci siniflər, buraxılış imtahanları yekunlaşdıqdan sonra bilirəm ki, artıq siz blok istiqamətində hazırlıqlara başladınız və yaxud da davam edirsiniz. Və mən də sırf bu çətin yolda sizə köməklik olsun deyə coğrafiyaya aid qəbula düşmüş və yaxud da düşmə ehtimalı olan, çətinlik çəkəcəyinizi düşündüyüm 2 ədəd sual tapdım. Daha sonra bizim dəyərli coğrafiya müəllimimiz Royal müəllimə zəng vurdum. Dedim ki, ay Royal müəllim, gəlin bu iki sualı abituriyentlərimizə izah edək. Bu çətin yolda onlara köməklik göstərək. Çox sağ olsun Royal müəllim də məni qırmadı, dedi əsas abituriyentlərimizin belə deyək ki, uğur qazanmasıdır və gəldi. Salam müəllim, necəsiniz? Salam, salam, xoş gördük. Biz də dərhal sizin zəngizə cavab verərək və dəyərli abituriyentlərimizə dəstək olmaq məqsədi ilə sualın izahına başlayacağıq. Əla. İstəyirəm ki, ilk sualla əziz abituriyentlər siz də tanış olasınız. Müəllim, burada mən niyə çətinlik çəkdim? Deməli, çay şəbəkəsinin sıxlığını verib, sonra ümumi uzunluğunu istəyir. Sıxlıqla uzunluq nə əlaqə deyə sual verirsiniz bəlkə də. Asan yolunu, rahat yolunu və yaxud da ən qısa zamana deməli tez bir zamanda müdaxilə edərək həllini tapacağıq. Dəyərli abituriyentlər, gəlin baxaq düşmə ehtimalı olan suallardan biri olan çay məsələsidir. Çay şəbəkəsinin sıxlığı deyiləndə ilk öncə nə izah edək ki, çay və onun qolları ilə birlikdə tutduğu sahədir. Hansı ərazilərdə daha sıx olur? Xüsusilə rütubətli ərazilərdə, yəni ekvatorialdır, mülayimdir. Musson və subekvatorial enliklərdə daha çay şəbəkəsi sıx olur. Çay şəbəkəsinin az olduğu, seyri olduğu isə quraq və səhra ərazilərdir. Bu aydın məsələdir. Gəlin baxaq. Bizə uzunluğunu soruşur. Təbii ki, indi şərt aydındır. Rahat şəkildə saxlayıb özünüzlə həll edə bilərsiniz. Sonra təbii ki, izaha baxa bilərsiniz. Biz ilk öncə düsturu yazmalıyıq. Çay şəbəkəsinin düsturu S bərabərdir, L bölək F düsturudur. Aha, bizə dəyərli yoldaşlar nə soruşur? Uzunluğunu soruşur. Mən bu zaman burada düsturda L-i tapmalıyam. L-i düsturdan çıxarış etməliyəm. L bərabərdir çay şəbəkəsinin sıxlığı vuraq hövzənin sahəsi. Yəni biz yerinə qoyacağıq. Bərabərdir 500. Aha, 500. Təbii ki, vuracağıq. Təbii ki, kvadrat kilometr kimi gedəcək. 0,8 kilometr. Bu da bərabərdir. Elə buradan yazaq qarşınızda 400 kilometr. Yəni bu çayın uzunluğu 400 kilometrdir. Əla Royal müəllim, mükəmməl. Əslində bu qədər sadə olduğunu düşünmürdüm həllini. Düsturu bildikdən sonra əziz abituriyentlər yol daha rahat imiş. Keçək ikinci sualımıza müəllim. İkinci sualım deməli yerli vaxtla əlaqəli sualdır. Düşünürəm ki, hər il imtahana yerli vaxtlarla bağlı sual düşür. Məni burada çaşdıran nə oldu? Düşünürəm ki, abituriyentlər üçün o qaranlıq qalır. Məsələn, Madridin koordinatları verilib, Bakının verilməyib və yaxud da biz burada qərbə şəhərə doğru getdikcə vaxtın necə dəyişməsini bilməliyik. Daha rahat və qısa yolunu İnşallah onu da baxa izah eləyək tez bir zamanda ən qısa yoluna. Dəyərli yoldaşlar, yerli vaxtı təbii ki, Bakı şəhəri və İspaniyanın paytaxtı Madrid şəhəri 4 dərəcə qərb uzunluğu. Bakının koordinatı məşhurdur. Yəni, hər biriniz inanıram ki, bilirsiniz, 50 dərəcə şərq uzunluğuna yerləşir. Mən mütləq şəkildə bu koordinat çəkməliyəm. Bakı 50 dərəcə şərq uzunluğunda yerləşir. Bunu Grevins qoyaq və 4 dərəcə qərb uzunluğunda burada işarə edək. Dəyərli yoldaşlar, onu qeyd edək ki, bir xatırlatma olsun. Yerli vaxtın tapılarkən şərqə doğru getdikcə yerli vaxt artır, qərbə doğru getdikcə isə yerli vaxt azalır. Yəni, burada belə çıxır ki, əgər Bakı şəhərinin yerli vaxt 13:50-dirsə, avtomatik Madrid şəhəri bizdən yerli vaxtda geri olacaq. Çünki bizdən qərbdədir. Biz ilk öncə mərhələ nə olmalıdır? Uzunluqlar arasında biz fərqi tapmalıyıq. Fərqli yarımkürə olduğuna görə toplamalıyıq. Yəni, biri şərqdə, biri qərbdə olduğuna görə 54 dərəcə edirmi? Bəli, edir. Müəllim, bu 54 dərəcə nə qədər zaman edir? Gəlin tapaq. 54-ü 15-ə bölürük. Çünki 15 nədir? 1 saatımız 15 dərəcə olduğuna görə. 3, 45, qalıq nə qalır? 9 dərəcə. Axı biz demişdik ki, 1 saatımız 15 dərəcə. Bəs 1 dərəcəmiz 4 dəqiqədir. O zaman qalığı vuracağıq 4-ə. Nə eləyir? 36. 3 saat 36 dəqiqə. İndi Bakı 13:50-dirsə, 3 saat 36 dəqiqə qərbə doğru gedəndə azalan nə olmalıdır? 10, 4 olmalıdır. Yəni 11 işləyir,
14 dəqiqə dəyərli abituriyentlər. Aha, əla. Düşünürəm ki, əziz abituriyentlər, bu izah da çox rahat idi müəllim. Şəxsən mən 1-ci qrup abituriyent olmuşam, amma coğrafiya hal-hazırda mən də öyrənmiş oldum sizinlə birlikdə. Buna görə dərin təşəkkürlərimi bildirirəm mənim sizə. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bu kimi videoları izləmək, faydalanmaq istəyirsinizsə bizi YouTube kanalımızda izləməyi unutmayın. Sağ olun, hələlik. Sağ olun.